Sentyabrın 17-sində UNESCO-nun mənzil qərargahına gələn Azərbaycanın birinci xanımı, UNESCO-nun xoşməramlı səfiri Mehriban Əliyeva əvvəlcə təşkilatın baş direktoru İrina Bokova ilə görüşdü. Görüşdə Azərbaycanla UNESCO arasında həyata keçirilən layihələrin əhəmiyyətindən danışıldı. Qobustanla bağlı UNESCO-da baş tutan təqdimatın önəmi vurgulandı. İkitərəfli əlaqələrin bundan sonra da genişlənəcəyinə əminlik ifadə edildi. Qobustan kölgələri baletinin nümayişindən öncə çıxış edən UNESCO-nun baş direktoru İrina Bokova Azərbaycanın birinci xanımı Mehriban Əliyevanı bir daha salamladı. O, xalqımızın və dünya mədəni irsinin şah əsərlərinin olan Qobustanın UNESCO-dakı təqdimatından şad olduğunu, keçmişlə bugün arasında mənəvi bağ olan bu baletin yaratdığı harmoniyanın ikitərəfli əməkdaşlıqda mühüm elementə çevrildiyini vurguladı. Baş direktor Qobustan petroqliflərinin o dövr insanının danışan dili olduğunu bildirdi və bu ünsiyyətin artıq ümumbəşəri sərvət kimi qəbul olunduğunu dedi. Mədəniyyət və Turizm naziri Əbülfəz Qarayev xalqımızın milli sərvəti olan Qobustanın qorunması və gələcək nəsillərə çatdırılması ilə bağlı ölkəmizdə bir çox işlərin görüldüyünü, layihələrin həyata keçirildiyini bildirdi. 2011-ci ilin dekabrında Prezident İlham Əliyevin və xanımı Mehriban Əliyevanın iştirakı ilə Qobustan Dövlət Tarixi Bədii Qoruğunda inşa edilmiş muzeyin açılması da bu məsələnin hər zaman aktual olmasından xəbər verir. Baletə gəlincə nazir vurguladı ki, bu əsərin xaricdə ilk nümayişi 45 il əvvəl Parisdə olub və yenidən bu mövzuya Fransa paytaxtında qayıdılması buradakı sənətsevərlərə dəyərli töhfədir. Sonra Qobustan kölgələri baleti nümayiş etdirildi. Böyük Azərbaycan bəstəkarı Fərəc Qarayevin ölməz əsərlərindən olan Qobustan kölgələri baletinin musiqisində keçmişlə bugünün sintezi yeni baxımdan mənalandırılır. İlk dəfə 1969-cu ildə premyerası olan Qobustan kölgələri sonradan Paris, Nitsa, Lüksemburg, Monte Carlo, Sankt-Peterburg, Kiev və digər şəhərlərdə uğurlu nümayiş olunub. Baleti maraqlı edən orada müasir insanın birdən-birə keçmişə dönüşü və burada canlanan kölgələrə onun gözləri ilə baxılmasıdır. Bir pərdəli Qobustan kölgələri baleti orijinal quruluşa malikdir və 4 kiçik novelladan ibarətdir. Elm aləmi Qobustanla lap çoxdan tanış olsa da, UNESCO ilə bu dünya əhəmiyyətli tarixi abidəni bir-birinə bağlayan tarix elə də uzaq keçmiş deyil. Qobustan 2007-ci ildə UNESCO-nun Ümumdünya Mədəni İrs siyahısına daxil edilib və bugün Dünya Mədəni İrsinin şah əsərləri sırasındadır. Xalqımızın milli sərvəti olan bu tarixi abidə hələ də dünya alimlərinin diqqətini cəlb edir. Hazırda Qobustanın dünya miqyasında təbliği ilə bağlı bir çox layihələr həyata keçirilir və bu məsələdə Azərbaycanın birinci xanımı Mehriban Əliyeva dünyanın bir nömrəli mədəni təşkilatı olan UNESCO ilə əməkdaşlığa xüsusi önəm verir. Ulu əcdadlarımızın məskəni olan Qobustan abidəsini dünya elmi üçün maraqlı edən əsas məqamlardan biri də burada insan həyatının təxminən eramızdan əvvəl 10-cu minilliklərdən başlaması və 18-ci əsrə qədər davam etməsidir. Qədim Qobustanlıların hansı dildə danışmaları da elmdə mübahisə doğuran məsələlərdəndir. Lakin onlar miras qoyduqları təsvirlər vasitəsilə bugün də özləri, yaşamları haqqında unikal məlumat verirlər. Bu baletdə cərəyan edən hadisələrdə qaval daş da var. Qavaldaş qədim Qobustanların böyük ixtirasıdır. Qobustanın UNESCO-dakı tanıtımı çərçivəsində qayaüstü rəsimlərin fotoşəkillərinin ibarət sərginin açılışı da oldu. Mərasimdə çıxış edən UNESCO-nun baş direktorunun mədəniyyət məsələləri üzrə müavini Alfredo Pérez də Qobustanın dünya mədəni irsindəki toxunulmaz yerindən və əhəmiyyətindən danışdı. Mədəniyyət və Turizm naziri Əbülfəz Qarayev isə diqqəti Qobustanın UNESCO-Azərbaycan əməkdaşlığındakı roluna çəkdi. O, bu tarixi abidənin bu təşkilatın dünya irsi siyahısına salınmasının son dərəcə tarixi əhəmiyyət daşıdığını bildirdi. Sərgidə nümayiş olunan fotolardan da göründüyü kimi, qayaüstü rəsimlərin xeyli hissəsi yaşayış yerlərinin divarlarını təşkil edən iri qayalarda, bəzən də köhnə şəkillərin üstündən çəkilib. Qayalardakı təsvirlər ilk vaxtlarda təbii böyüklükdə çəkilən heyvan və insan rəsimləri ilə başlayaraq sonralar ara sıra gəx sxematikləşdirilmiş, gəx kiçildilmiş, gəx da təsvir edilən heyvan və insanların öz ölçülərinə yaxınlaşdırılıb. Xətlərdə ifadə olunan rəsimlərdə heyvanların və insanların bədən quruluşundakı nisbətlər böyük məharətli gözlənilib. Beləliklə, qədim qayaüstü təsvirlər Azərbaycan insanının keçmişini dövrümüzdə daşıyıb. Müasir azərbaycanlıların ulu əcdadlarının min illər ərzində yaratdıqları maddi mədəniyyət nümunələrini xalqımızın yadaşından silinməyə qoymayıb və bəşəriyyətə dünya miqyaslı tarixi abidəni Qobustanı bəxş edib. Qobustanın UNESCO-dakı bu dəfəki təqdimatı da uğurla keçdi və bir fakt da təsdiqlədi ki, xalqımızın milli sərvəti olan Qobustanın ümumbəşəri dəyəri də özü qədər qədim və böyükdür. Yuri Sorucov, Mehriban Əfəndiyeva, Fazil Hadiyev, İlxan Axundov, Ənvər Hüseynov, Xəbərlər Fransa, Paris.